Yeni Şad xəbərlər diləyilə İgid ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Bu tərs videoları erməni dığaları dislike edir. Bu videonu Makis bəyənin ki, Şad xəbərləri hər kəs izləyə bilsin. Prezident İlham Əliyev ordumuzun işğaldan azad etdiyi növbəti ərazilərimizi açıqlayıb. Yeni Sabah AS xəbər verir ki, Prezident Twitter'da paylaşım edib. Müzəffər Azərbaycan ordusu Füzuli rayonunun Mollavəli, Yuxarı Rəfidinli, Aşağı Rəfidinli, Cəbrayıl rayonunun Siri Şıxlar, Məsəlibəyli, Dərzili kəndlərini işğaldan azad etmişdi. Həmçinin ordumuz Zəngilanın Kolluqışlaq, Malatkeşin, Kənd Zəngilan, Ginlik, Vəliqulubəyli, Qaradərə, Çöpədərə, Tatar, Tiri, Əmirxanlı, Qarqulub, Bartas, Dələkli kəndlərini və Ağbənd qəsəbəsini işğaldan azad edib. Eşq olsun Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Bugün Xilaskar və Yenilməz Azərbaycan ordusunun işğaldan azad etdiyi kəndlərdən sonra növbədə Qubadlıdır. Yeni Sabah AS xəbər verir ki, bu barədə Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlu məlumat verib. O bildirib ki, Zilanlı, Mahruzluq, Xanlıq, Muradxanlı və başqa kəndlərin cəmatı atadlaşsın. Azərbaycan əskəri Həkəri və Bərgürşad çayları boyunca Laçına doğru irəliyir. ATƏT Minsk qrupunun Rusiyalı həmsədri Igor Popov oktyabrın 23-cü Dağlı Qarabağ üzrə görüşlərdə iştirak etmək üçün Vaşinqtona səfərə yollanıb. Yeni Sabah AS xəbər verir ki, bu barədə TASS Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Ryabkov deyib. Xüsusi tapşırıqlar üzrə səfirimiz Igor Popov Vaşinqtona yollanıb. Orada oktyabrın 23-cü onun ABŞ nümayəndələri ilə Qarabağ üzrə danışıqlar olacaq. Həmçinin ATƏT Minsk qrupu həmsədrlərinin toplantısı da baş tutacaq, deyə Sergey Ryabkov bildirib. Türkiyənin baş ombudsmanı, haqsızlıqlar deyilmədikcə yalanlar doğruları üstələyər Yeni Sabah AS xəbər verir ki, bu sözləri Türkiyənin baş ombudsmanı Şərəf Malkoç Gəncə şəhərinə etdiyi səfər zamanı jurnalistlərə açıqlamasında bildirib. Mülki vətəndaşların ölümü ilə nəticələnən bu hadisələri törədənlər cəzasız qalmayacaqlar, onlar dünya qarşısında cavab verəsi olacaqlar. Bu bombaları günahsız insanların üzərinə atanlar daha rahat ola bilməyəcəklər, onlardan hesab soruşulacaq. Onlar bu gündə olmasa, sabah dünya qarşısında cavab verməli olacaqlar. Ermənilərin etdikləri vəhşilikdir. Cinayətdə və dünya tarixində bu cür hallar heç vaxt bağışlanmayıb. Qeyd edək ki, Azərbaycanın insan haqları üzrə müvəkkili Səbinə Əliyeva və Türkiyənin baş ombudsmanı Şərəf Malkoç Gəncəyə gəlib. Burada erməni terroru zamanı həlak olan dinç sakinlərin xatirəsinə ehtiram əlaməti olaraq dağılmış yaşayış binasının və evlərin ətrafına gül düzüb, qətlə yetirilənlərin ruhuna dualar oxuyublar. Bu münaqişə yalnız dövlətlərarası qarşıdurma və ərazilər uğrunda mübarizə kimi başlamayıb, etnik qarşıdurma ilə başlayıb. Azərbaycan ərazisinin əhəmiyyətli bir hissəsinin itirildiyi belə bir vəziyyət əbədi davam edə bilməz. Yeni Sabah AS xəbər verir ki, bu fikirləri Rusiya Prezidenti Vladimir Putin, Rusiya Prezidenti Vladimir Putin Valda klubunun iclasında çıxışı zamanı deyib. İcbari tibbi sığorta ilə əlaqədar ilkin tibbi sanitariya yardımın göstərilməsi qaydası dəyişir. Yeni Sabah AS xəbər verir ki, bu əhalinin sağlamlığının qorunması haqqında qanuna təklif edilən dəyişiklikdə əksini tapıb. Qanun layihəsinə əsasən, ilkin tibbi sanitariya yardımı əhali arasında geniş yayılmış və ixtisaslaşdırılmış yardım tələb etməyən halların və xəstəliklərin diaqnostikası və müalicəsi, tibbi profilaktik tədbirlərin həyata keçirilməsi, ana və uşaqların sağlamlığının mühafizəsi, tibbi sanitar maarifləndirmə işinin apardılmasından ibarət tibbi yardım növü kimi qeyd edilir. İlkin tibbi sanitariya yardımı tibbi sığorta haqqında qanuna uyğun olaraq həyata keçiriləcək. İlkin tibbi sanitariya yardımın təşkili və göstərilmə qaydası müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi orqan tərəfindən müəyyən ediləcək. Qüvvədə olan qanuna əsasən, ilkin tibbi sanitariya yardımı hər vətəndaş üçün pulsuz göstərilən tibbi xidmət növü idi. Bu xidmətə geniş yayılmış xəstəliklərin, eləcə də travmaların, zəhərlənmələrin və digər təxirəsalınmaz yardım tələb edən xəstəliklərin müalicəsi,
İlkin tibbi yardım göstərən tibb müəssisələrində müalicəsinə icazə verilən psixi pozuntuların müalicəsi, sanitariya gigiyenik və eksepidemik tədbirlərin keçirilməsi, ictimai təhlükəli xəstəliklərin tibbi profilaktikası, ailənin, valideynlərin, uşaqların mühafizəsi və yaşayış yerində tibbi sanitariya yardımının göstərilməsinə dair digər tədbirlər daxil edilirdi. İlkin tibbi sanitariya yardımı dövlət səhiyyə sisteminin müəssisələri, eləcə də sanitariya epidemioloji xidmət müəssisələri tərəfindən təmin olunurdu. Özəl tibb fəaliyyətinin subyektləri tibbi sığorta təşkilatları ilə, eləcə də xəstələrlə bağlanmış müqavilələr əsasında ilkin tibb sanitariya yardımı göstərirdilər. Qeyd edək ki, qanun layihəsi tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə 2019-cu il 3 dekabr tarixli qanunun icrası ilə əlaqədar hazırlanıb. Tibbi sığorta keçidlə əlaqədar icbari tibbi sığorta olunanlara tibbi yardım xidmətləri zərfində nəzərdə tutulduğu hallarda icbari tibbi sığorta haqları hesabına, digər hallarda isə dövlət büdcəsi hesabına göstəriləcək. Hazırda vətəndaş üçün pulsuz tibbi yardım kimi görünsə də, həmin yardımın dəyəri tibb müəssisəsinə dövlət büdcəsi hesabına ödənilir. Bu tibb işçilərinin əmək haqqı, tibb müəssisəsinin saxlanılması və sair xərclər formasında ödənilir. Tibbi sığortanın tətbiqi isə eyni zamanda tibb müəssisələrinin və tibbi yardımın maliyyələşdirilməsi qaydasını da dəyişmiş olub. Qanun layihəsi Milli Məclisin oktyabr 27-sində keçiriləcək iclasının gündəliyinə daxil edilib. Hamıya bəllidir ki, Azərbaycanda koronavirusa yoluxma halları artmaqda davam edir. Ancaq təbliğat işləri və digər kompleks tədbirlər aparılmasaydı, yəqin ki, onda bu rəqəmlər daha yüksək olardı. Yeni Sabah az xəbər verir ki, bunu Azərbaycanın baş infeksionisti Təyyar Eyvazov deyib. Onun sözlərinə görə, COVID-19 infeksiyası ilə yoluxma hallarının azaldılmasının əsas yolu insanlar arasında təmasların azaldılmasıdır. Aparılan təbliğat işləri və digər kompleks tədbirlər bu məsələnin həllinə istiqamətlənib. Bəli, biz yoluxma sayında özümüzə məxsus maksimum həddi aşdıq. Lakin ətrafımıza nəzər salın. Bir çox ölkələrdə bu vəziyyət bizdə olduğundan da pisdir və qonşu ölkələrdə bu hal daha öncə baş verib. Yaddan çıxarmayaq ki, biz hərbi vəziyyət şəraitində yaşayırıq. İndiki durumun özəlliyi bir də odur ki, infeksiyanın yayılmasının bir illik sikli tamamlanmayıb və biz qış əziyyə mövsümünü bitirmişik. Bugün isə payızdan qışa doğru gedirik. Təbii ki, pandemiya dövrü üçün bu yeni bir vəziyyətdir və əvvəlkindən fərqlənir. Baş infeksionist əlavə edib ki, son günlərdə qəbul olunmuş karantin tədbirlərinin effektivliyi haqqında danışmaq hələ tezdir. Bunun üçün müəyyən vaxt keçməlidir. Artım belə davam edərsə, yaxın aylarda koronavirusla bağlı gözlənilən vəziyyətin necə ola biləcəyinə gəldikdə Təyyar Eyvazov qeyd edib ki, ehtiyac olarsa, istənilən yeni yaranan vəziyyət zamanı buna uyğun qərarlar qəbul olunacaq. Artım davam edərsə, yəqin ki, bu qərarlar veriləcək. Mart ayından etibarən həm Azərbaycanda, həm də bir sıra ölkələrdə müxtəlif artımlarla üzləşilib. Belə vəziyyətlərdə nəyi və nə vaxt etmək haqqında nəzarət edici orqanlarda artıq kifayət qədər təcrübə toplanıb və qeyd etdiyim payız-qış mövsümünə aid məlumatlar da toplanılır. Bildiyiniz kimi, indiyədək aparılan mübarizə tədbirləri səmərəli, effektiv olub. Telegraf.com saytının suallarını hərbi ekspert Azad İsazadə cavablandırıb. Yeni Sabah az müsahibəni təqdim edir. Azad müəllim, Azərbaycan Silahlı Qüvvələrinin sentyabrın 27-sindən bəri öz torpaqlarının azad edilməsi uğrunda apardığı hərbi əməliyyatların gedişini necə qiymətləndirirsiniz? Sözsüz ki, bütün xalq kimi çox müsbət qiymətləndirirəm. Çox sevinirəm və fəxr edirəm ki, bizim ordumuz belə gözəl nailiyyətlər əldə edir. Adi sıravi vətəndaş kimi sözsüz ki, səbirsizliklə daha çox nailiyyətləri gözləyirəm və istədim ki, bunlar hamısı daha tez olsun. Amma hərbi baxımdan hesab edirəm ki, nəticələr hədən artıq yaxşıdır. Sözsüz ki, ehtiyatlı irəliləməyimiz çox yaxşı haldır. Boş-boş məlumatları yaymırıq. Hansı yaşayış məntəqəsi azad olunubsa, o saat məlumat vermirik. Onun ətrafını bərkidirik. Ətrafdakı yüksəklikləri götürürük, sonra xalqımıza çatdırırıq. Bunlar hamısı müsbətdir və onu göstərir ki, hər bir iş düşünülmüş, planlı formada edilir. Planın nəticə nöqtəsini biz təxminən bilirik. Söhbət Şuşadan, Xankəndidən gedir. Yavaş-yavaş irəliləyirik. Ona görə də hələlik hər şey yaxşıdır. Zəngilanın düşmən işğalından azad edilməsinin əhəmiyyəti barədə nələri qeyd etmək mümkündür? Zəngilanın azad edilməsinə qədər də bilirdi ki, döyüşlər Qubadlı rayonunda gedir. Adrut qəsəbəsi və Cəbrayıl rayonunun mərkəzi azad olunmuşdu. Aydındır ki, Zəngilan mexaniki gec-tez bizim olacaqdı. Bu baxımdan Zəngilanın azad olunmasının daha çox siyasi əhəmiyyəti var.
Siyasi baxımdan bu o deməkdir ki, biz 1993-cü ildən bəri ilk dəfə Azərbaycan-İran sərhədini nəzarəti tam formada bərpa etmiş oldu. O istiqamətdə Azərbaycan-İran sərhədinə də çıxmışıq. Odur ki, bir daha qeyd etmək istəyirəm. Zəngilanın azad olunması daha çox siyasi xarakter daşıyır. Azərbaycan dövlət sərhədini özü nəzarət edir. Hərbi baxımdan isə Zəngilanın azad edilməsinin əhəmiyyəti ondan ibarətdir ki, biz faktiki irəliləyən qüvvələrin arxasında hansısa bir yeri saxlamaqla təhlükəsizliyi təmin etmiş oluruq. Ermənistan ərazisindən Mehri Qafan tərəfdən arxadan bizə zərbə vurula biləcəyinə dair təhlükə var idi. Bu baxımdan da Zəngilanın azad edilməsinin əhəmiyyəti çox və çox mühümdür. Ermənistanın bu qədər silah sursatı, ağır döyüş texnikaları məhv olunur. Bunu necə alıblar və niyə nəzarət olunmuyor? Beynəlxalq konvensiyalarda hər bir ölkənin müəyyən limit daxilində silah sursat və hərbi texnikaya malik olması öz əksini tapır. Bəs Ermənistana münasibətdə hərbi texnikanın limiti məsələsinə niyə beynəlxalq strukturlar nəzarət etməyib? Ermənistanın bu qədər silah sursata necə nail olduğu barədə verdiyiniz sual çox aktualdır. Bunu necə alıblar və niyə nəzarət olunmayıb məsələsinə gəldikdə demək lazımdır ki, o silahların bir çoxu Ermənistana peşkəş edilib. Beynəlxalq strukturlar buna nəzarət etməli, təftiş aparmalı idilər. Azərbaycan artıq bu məsələni müvafiq beynəlxalq təşkilatlar qarşısında qaldıracağını və müvafiq faktları təqdim edəcəyini bəyan edib. Bu bir daha göstərir ki, işğal olmuş ərazilər nəzarətdən kənar zona olub. Tək Ermənistan yox, buna nəzarət etməyən beynəlxalq qurumlar da məsuliyyət daşıyır. Digər tərəfdən Azərbaycan ordusu artıq əsas problemi həll edib. Ağır silahların böyük hissəsini ya məhv edib, ya da qənimət kimi götürüb. Söhbət tanklardan, ağır zirehli texnikadan, ağır artilleriyadan, raket qurğularından və s.-dən gedir. Paralel olaraq Azərbaycan silah sursat daşınması üçün Ermənistanın quru sərhədinin bağlanmasına nail oldu. Qalıb yalnız hava yolu. Hava yolu ilə sursat yüngül silahlar, raketlər gətirə bilərlər. Amma tank gətirmək birincisi çox baha başa gələcək. Bundan əlavə ağır hərbi təyyarələr bir-birə çox tank da gətirə bilməyəcəklər. Tək-tək gətirəcəklər. Biz bunu onsuz da izləyirik və bundan məlumatımız var. Tək-tək gətirilən tanklardan bir gündə 3-5 ədədini məhv ediriksə, demək onun yerini doldurmaq mümkün olmayacaq. Ədədlə gətirilən tank heç nəyi həll etmir. Bugün bizi narahat edə bilən real problem Ermənistanda nə qədər ballistik raket ehtiyatının qalmasıdır. Gəncəyə atıblar, Mingəçevirə, bugün Qəbələyə, Kürdəmirə siyazını atıblar. Biz o raketlərin bəzilərini məhv etmişik. Bəziləri qalıb. O raketləri təyyarə ilə gətirsələr, bu problem bizim üçün açıq qalacaq. Biz hələ bu problemi tam həll etməmişik. Sözsüz ki, hava hücumundan müdafiə sistemi raketlərin bir hissəsini havada məhv edir. Amma görülür ki, bəziləri hədəfə çatır. Demək, biz bu problemi də həll edə bilsək, praktiki olaraq hesab edə bilərik ki, Ermənistan silahlı qüvvələrinin gücü qalmayacaq. Azərbaycanın silah sursat daşınması üçün Ermənistanın quru sərhədinin bağlanmasına nail olduğunu deyərkən nəyi nəzərdə tutursunuz? Gürcüstan və İran üzərindən silah sursat daşınmasının qadağan olunmasını Gürcüstan rəsmən elan edib ki, heç bir ölkəyə silah sursat daşınması üçün icazə verməyəcək. İran da rəsmi şəkildə bunu bildirib. Deməli, yalnız hava yolu ilə silah sursat daşınması mümkün ola biləcək. We'll be right back.